Qələbə yenilik gətirən, yaradıcı təxəyyülünü geyimlərdə əks etdirən Fəxriyə Xələfova 1961-ci il dekabrın 31-də Bakıda Ziyalı ailəsində dünyaya göz açıb. Gənclik illərindən moda ilə maraqlanan modelyer təhsilini də bu istiqamətdə davam etdirib. O zamanlar mən peşəkar təhsil almaq üçün yollandım qardaş ölkə Türkiyə və orada Ali Xüsusi Bədii Dizayn Məktəbini bitirdim. Təbii ki, ölkəmizə qayıdandan sonra mən peşəkar fəaliyyətlə məşğul olmağa başladım və 2005-ci ildən mən Azərbaycan Dövlət Mədəniyyət və Sənət Universitetində pedagoji fəaliyyətə başladım. Modelyerin sir, neft ilahəsi. Ais, Ümid ritimləri kimi kolleksiyaları Rusiya, Qazaxıstan, Gürcüstan, Belarus və Almanya'da nümayiş etdirilib. Expo kimin ümumdünya sərgisində və bunun kimi bir sıra beynəlxalq moda müsabiqələrində müsriflər heyətinin üzvü və sədri kimi fəaliyyət göstərib. 2015-ci ildə Dasant elmi dərəcəsinə layiq görülən modelyer Fəxriyə Xələfova Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində pedagoji fəaliyyətlə məşğuldur. Azərbaycan təhsilindəki xidmətlərinə görə əməkdar incəsənət xadimi olan Fəxriyə Xələfova ötən gün universitetin 100 illiyi ilə əlaqədar ölkə başçısının sərəncamı ilə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomuna layiq görülüb. Bu çox ali, çox yüksək mükafatdır və təbii ki, buna görə biz böyük və sonsuz təşəkkürümüzü bildiririk ki, bizim əməyimiz bu qədər yüksək qiymətləndirilir və təbii ki, yubiley çərçivəsində biz maraqlı sərgilər, maraqlı tədbirlər keçirdik. Şəxsi kolleksiyası ilə həm ölkəmizdə, həm də xaricdə böyük uğurlar əldə edən rəssam modelyer Fəxriyə Xələfova bu yüksək mükafatın onun üçün daha böyük stimul olduğunu dedi. Belə ali tərtiflər yaradıcı insanlar üçün həm də bir stimuldur. Ona görə ki, gələcək fəaliyyətimizdə biz daha da əzimkeşliklə, daha da çox yaradıcılığımızı əks etdirməklə fəaliyyətimizi davam etməyə planlaşdırırıq. Gələcək planlarına gəlincə isə... İlk növbədə gələcək planlarımda mən dizayn, moda peşəsini tədris edən insan kimi təbii ki, dərsliklərin üzərində işlərimi davam elətdirmək istəyirəm. Təbii ki, dəb istiqamətində yeni kolleksiyaların nümayişi və onların bir çox beynəlxalq festivallara mən dəvət almışam və çalışacağım ki, onları dəyərləndirəm. Biz də öz növbəmizdə Mədəniyyət və İncəsənət Universitetinin yubileyi ilə əlaqədar müxtəlif mükafat və fəxri adlara layiq görülən bütün mədəniyyət xadimlərini təbrik edir, gələcək fəaliyyətlərində uğurlar arzuluyuruq. Həmdə xanım Ağayeva, Nuran Ələkbərli, Sevgi Əlizadə, Ayşən Bəşirova, Mədəniyyət xəbərləri.